İqtisadiyyat Nazirliyi İqtisadi Zonaların İnkişafı Agentliyinin Aqroparkların tanınması layihəsi çərçivəsində Butu Aqroparkın Qazax rayonu 2-ci Çıxlı kəndində yerləşən 215 hektar ərazisi olan sahədə hal-hazırda ərzaqlı kartofun yığımına başlanılmışdır. Müxtəlif texnika və avadanlıqlardan istifadə etməklə sahələrdən bol məhsul yığılır. Bol məhsulun müşahidə olunduğu bu kartof sahəsi 2-ci Şıxlı kəndi ərazisindədir. Məhsul həm əllə, həm də texnikalardan istifadə edilməklə yığılır. Hamının bir nəfər kimi məhsulun toplanmasına səfərbər olmalarına səbəb isə yığımı itkisiz və vaxtında başa çatdırmaqdır. Kartof ümumiyyətlə dünyada taxıl, qarğıdalı və çərtikdən sonra dördüncü ən çox becərilən bitkidir. Və bu kartof Azərbaycanda da artıq kifayət qədər böyük sahələrdə, yəni belə deyim də artıq 100 hektarlarla 200-300, bəlkə də 1000 hektarlarla sahələrdə becərilməyə başlamışdır ki, bizim də, yəni ki, gələcək planlamamızda bu illəri 260 hektar toxumluq sahəmizdən bir yerdə 260 hektar sahəni yetişdirmiş isə gələn ildə artıq biz bunu kifayət qədər bir böyütməyi planlayırıq. Havanın əlverişsiz keçməsinə baxmayaraq, məhsullarının yüksək olması, suvarmadakı yenilik və toxumun torpaq iqlim şəraitinə uyğun düzgün seçilməsi ilə bağlıdır. Hazırda hər hektardan 40-50 ton kartof yığılır. Tədarük edilən məhsulun saxlanması ilə də bağlı çətinlik yoxdur. İsmayıllı və Tovuzdakı anbarlarda çeşidlənərək qablaşdırılır. Mediatur iştirakçılarına bildirilib ki, aqroparkda əsasən Almaniyadan gətirilən kartof toxumları becərilib. 42 nəfər daimi, 160 nəfər mövsümü işlə təmin edilib. Aqroparka 10 milyon manatdan çox investisiya atırılıb. İsmayıllı rayon Kürdmaşı kəndindəki aqroparkın 224 hektar sahəsində kartof becərilib. Bunun da 42 hektarı toxumluqdur. Keyfiyyətli məhsul əldə etmək üçün aqroparkın ərazisində gücü saatda 40 ton olan kartof təmizləməsi, çeşidləməsi və qablaşdırılması xətti qurulub. Soyuducu ambar kompleksi yaradılıb. Təmizlənmiş kartof yeşiklərə doldurularaq ambarlarımıza vurulur və satışa hazırlanır. Ambarımızda ən müasir avadanlıqlarla təchiz olunmuş, ambarımızda çeşidləmə sexi, paketləmə sexi fəaliyyət göstərir. Qeyd edək ki, ölkəmizdə ərzaq təhlükəsizliyini təmin etmək üçün 44 aqropark yaradılıb. Belə təsərrüfatların sayı 51-ə çatdırılacaq. Hazırda aqroparklarda təxminən 5000 daimi, 6000 nəfər mövsümü işlə təmin oldu. Almaməd Nəbiyev, Rauf Məmmədov, ATV Xəbər.